Azərbaycan ordusu Göyçə mahalının yuxarı Zağalı kəndi istiqamətində təxminən 4,5 kilometr irəliləyərək ermənilərin Xorapar adlandırdığı 2900 metr yüksəkliyə malik dağa çatıb və bölgəni nəzarət götürüb. Bu barədə erməni bloger Edgar Elbakyan öz Facebook səhifəsində məlumat yayıb. Yuxarı Şorcu istiqamətində azərbaycanlılar Ermənistanın beynəlxalq səviyyədə tanınmış ərazisində təxminən 8 kilometr irəliləyib. Onlar Çermakar, Qılıncdağ və başqa adsız yüksəkliklərə çataraq yuxarı Şorcadan təxminən 700 metr aralıda peyd olublar. Norabak istiqamətində də Azərilər Ermənistan ərazilərini 7 kilometrə yaxın irəliləyərək 2338 metr yüksəkliyə malik adsız yüksəkliyi tutublar və Norabak qəsəbəsindən təxminən 2 kilometr aralıda peyd olublar. Azərbaycanın ölkəmizə təcavüzü davam edir deyə erməni bloger bildirib. Həmçinin Ermənistan baş naziri Nikol Paşinyanın parlamentdəki yeni açıqlamaları növbəti hissəsi mediada yayımlanıb. Paşinyan bildirib ki, Azərbaycan ordusu bizim suveren torpaqlarımızı tərk edəcəyi təqdirdə Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımağa hazırdır. Biz bir kağıza imza atmaq istəyirik ki, bunun nəticəsində çoxları bizi söyəcək, satqın adlandıracaq. Xalq bizi hakimiyyətdən uzaqlaşdırmaq qərarına gəlsə, belə nəticədə biz daha çox məmnun və minnətdar olacağıq. Bundan Ermənistan 29.800 kvadrat kilometr ərazisi ilə davamlı sülh və təhlükəsizliyi əldə edir. Əgər bu təmin edilərsə, mən bu qərarı imzalayacağım. Mənə başıma nə gələcəyi maraqlı deyil, Ermənistan Respublikasının olacağı məni maraqlandırır deyə Paşinyan bildirib.